insan mənəvi aləmlə bağlarını güclü tutarsa, bu bağları qoruyarsa, onda kök çakrasının deməli, enerjisinin yaxşı işləməsi daha asan olar. Nə mənada? Yəni, dediyimiz kimi, kök çakra ilə 6-cı göz çakrası bərabər işləyir. Ümumiyyətlə, çakraların yalnız təpə çakrasından başqa yerdə qalan 6 çakranın bir-biri ilə qoşu olaraq işləməsi prinsipi var. Məsələn, kök çakra 3-cü göz çakrası ilə bərabər işləyir. Yəni, insanın kök çakrası yaxşı işləyə bilər, insan maddə dünyasına gözəl bağlana bilər, istədiyi maddi nemətləri əldə edə bilər, amma mənəvi aləmi unudarsa, bu zaman o həmin əldə elədiklərinin əsiri olar. Onları əlində uzun müddət saxlaya bilməz. Buna görə də 3-cü göz çakrasının, bu 6-cı çakradır, iki qaşın arasında bir qədər yuxarı olduğu düşünülür. Onun yeri olaraq göstərilir Hind təlimlərində, Hind məktəbində. 3-cü göz çakrası insanın deməli idrak mərkəzidir. Bu insanın hisslərinin, yəni bu duyğularının deyil, hisslərinin, yəni əvvəlcədən bir şeyi hiss eləmək. Hər hansı bir qərar qəbul edəndə hansı qərarın düzgün olduğunu hiss eləmək və hiss eləyərək aldığı qərarların da həmişə düzgün olması. Və eyni zamanda da bu 3-cü göz çakrası normal işləyən, aktiv olan insanların kainatın o bilik bazasına asanlıqla qoşula bilir. Və oradan istədiyi məlumatı, istədiyi əvvəlcədən deməli, onun həyatını yönləndirmək üçün olan məlumatları, yəni hər hansı bir qərar qəbul edəndə, hansı qərar onun üçün xeyirlidirsə, oradan duyumlar alır, oradan rəhbərlik alır. Və belə olanda insan həyatında böyük uğurlar qazana bilir, maddidən də düzgün istifadə edə bilir, maddiyi düzgün yönləndirə bilir. Əgər dünyada, istər 19-cu əsrdə, istər 20-ci əsrdə, istər də indiki müasir dövrümüzdə olan ən məşhur, deməli, çox uğur qazanmış və həm də varlı insanları həyatına, onların istər o uğur qazanan vaxt, o yolda irəlilədiyi vaxt olan həyatına, istərsə də indiki həyatına baxsanız, onların həyatında mütləq iki şeyi görəcəksiniz. Biri, əzm, yəni qarşısına bir hədəf qoydu, bu həyatdan bir şey istədi, maddə dünyasından, maddi olaraq. Onu əldə eləmək istədi, bu yola başladı və burada əzm göstərdi. Əzm göstərmək nədir? Yəni, bir şey istəyirsə, onu əldə eləmək üçün zəhmət çəkir, çalışır. O yolda çətinlik də olsa, o yoldan geri dönmür. Ta o hədəfinə çatana qədər. İkincisi isə qərarlılıqdır. Yəni, bu insanlar qərar qəbul edirlər. Bir qərar qəbul edirlər, sonra əzm göstərirlər. Yəni, qərar qəbul etmək o qədər də asan iş deyil. Çox insan bir şeyi əldə edə bilməməyinin səbəbi qərar qəbul edə bilməməsidir. Qərarsız qalmasıdır. Çox, deməli, yol ayrıcında qalır. Görəsən, hansı qərarı qəbul edirsən, mənim üçün xeyir olar. Bax, 3-cü göz çakrasının açıq olması insanı bu qayğıdan qurtarır. İnsan asanlıqla bir qəlbinə doğan bir duyğu sayəsində, əslində yəni o üstün zəka, üstün bilinç dediyimiz ilahi duyumların olduğu kainatın o enerji, bilik, məlumat bazasına qoşulmaqla ona lazım olan doğru qərarları qəbul edə bilir. Bu 3-cü göz çakrasının da açıq olması üçün yenə də burada təbiətdə yürüşlər eləmək, təbiətin qoynunda gəzmək, eyni zamanda zehni dincəldən meditasiyalar eləmək, daha doğrusu zehni boşaldan meditasiyalar eləmək, yəni odaqlanmaq, sadəcə olaraq insan oturduğu yerdə
iki qaşın arasından bir qədər yuxarıda, yəni üçüncü göz çakrasının olduğu yerə diqqətini yönəldərək, yəni ora baxmağa çalışaraq, diqqətini oraya yönəldərək 1, 2, 3, 5 dəqiqə dayanmaq. Yəni bu müddət ərzində insan düşünə bilmir. Yəni bu cür üçüncü göz çakrasına odaqlandığı zaman insanın beyninə heç bir düşüncə gəlib keçə bilmir oradan. Və bu zaman zehin dayanmış olur. Zehnimiz artıq orada bir düşüncələr yarada bilmir. Zehində düşüncələrin ardı-arası kəsilmir. Hər dəqiqə zehnimiz bir düşüncə yaradır. Əgər bir iş görmək istəyiriksə, bunu necə eləyək, bunun qayğısını çəkir. Bir qərar qəbul edəndən sonra deyir, eləsək necə olar, yaxşı olarmı, alınarmı, alınmazmı? Beləliklə bizə əndişələndirir, qorxudur, yoldan çəkindirmək istəyir. Amma üçüncü gözə odaqlanmaqla biz zehni bir qədər sustururuq. Onu susturanda da biz artıq o üstün zəkiyə qoşulmuş oluruq. Oradan duyumlar almağa başlayırıq. Bax, bu da üçüncü göz çakrasını aktiv edir. Və dediyim kimi, istər ötən əsrlərdə, istər də bugünkü gündə dünyada ən məşhur olan uğur qazanmış insanlara baxsanız görərsiniz ki, onlarda üçüncü göz çakrası açıqdır, çox fəaldır. Yəni, onlar daim çox doğru qərarlar qəbul edirlər və qəbul etdikləri qərarlar bəzən yanlış da olsa bundan peşman olmurlar. Çünki peşmançılıq da çox insanı aşağı çəkən bir hissdir. Yəni onun da frekansı çox aşağı səviyyədədir. Yəni insan kök çakrasını açaraq əgər bu dünyaya bağlanırsa, ki, maddə dünyasında yaşadığımıza görə bu dünyaya gələn hər bir insan, yəni bizim o yolculuğumuz, ruhun yolculuğu maddə dünyasındandır. Ona görə də bu maddə dünyasında maddi nimətlərdən istifadə etməliyik və eləyirik. Yəni bu təbii bir şeydir. İstər yemək içmək olsun, istər geyim olsun, istər yaşamaq üçün bir sığınacaq olsun. Bunlar insanın tələbatı olan şeylərdir. Təbii ki, müasir insanın tələbatları daha çoxdur. Mən sadəcə olaraq insanın bütün dövrlərdə olan təməl ehtiyaclarından bəhs etdim. Amma bunlardan istifadə edərkən də maddənin əsiri olmamaq, maddədən asılı vəziyyətə düşməmək və bunu düzgün yönləndirmək üçün uğuru daim eləmək üçün üçüncü göz çakrasını da aktiv edirik və bundan sonra insanın həyatına ancaq gözəl şeylər daxil olur. Yəni üçüncü göz çakrasının açıq olması insanın həyatına ancaq doğru qərarların qəbul edilməsi üçün bir qaranti verir. Və dediyim kimi də üçüncü göz çakrasının da aktiv olması üçün bəzi nəfəs, yoga nəfəsi deyilən meditasiyalar olunur. Yəni bu meditasiyalar hər yerdə var. Bugünkü söhbətim bu qədər. Hələlik sağ olun. Məni dinlədiyiniz üçün sizə təşəkkür edirəm. Növbəti videomda görüşmək ümidilə.